Herkese salam dostlar, uzun bir aradan sonra yepyeni bir Roblox videosuyla karşınızdayım. Bildiğiniz kimi əvvəllər Roblox videolarda çəkirdim, amma bir ara Roblox'a ara verdim. İndi isə davamlı Roblox həm də Brawl Stars videolarımız gələcək və videomuza keçmədən öncə də bu cür videonun davamı üçün kanalıma abunə olmağı və bu videoya like atmağı unutmayın. Və həmişə olduğu kimi də yanımda Zayro var. Bəli dostlar, yenə mən buradayım. Buradan da mənim kanalıma abunə olsaq çox sevinərəm. Ümid edirəm yaxşı bir video olasıdır. İnşallah. Və indi sosiallar oyun bizə bildiyiniz kimi 20 dəqiqə vaxt verir və indi isə onun 1 dəqiqə yarımı getdi. İndi isə başladıq. Əgər bu seriyaya 10 like gəlir, gəlir. Əgər bu videoya 10 like gəlsə çəkir. Əgər bu videoya 10 like gəlsə uşaqlar, bu serinin davamını çəkəcəm. Bu da sizdən asılı, 10 like atsanız hər şey yaxşı olacaq. Ya bu qoca kaftar mənə qovur axı. Ət var burada. Zayra gəl. Burada şey tapdım mən cuba. Qarğanın yanına gəlin. Qarğanın yanına həmişə olduğu kimi açar var. Prosta onu götürməyi bilmirəm inşallah. Necə götürürəm. Silah tapdım, glitch. Təzə yerlər gəlib. Bunlar yox idi axı əvvəl. İnşallah yadınıza gəlib, burada əvvəl tam başqa bir şeylər var idi. Silah tapdım ha. Tam başqa. Bax. Başını da tapdım, quyruğunu da silahın. Baxın. Nə o pompanlı, nə şeylər lazım şeydir. Tulluyum da. Burada bir dənə anahtar axtarır çoxlu. Ayda nəsə oldu. O Granny burada, Granny burada, Granny. Bu arada dostlar, mən ilk dəfə oynayıram. Yəni biraz şey eləyərsiniz daha. Başa Ayda, düşərsiniz. mən vurdular birinci dəfə. Uşaqlar, Zayran da dediyi kimi ilk dəfə Zayra Roblox'a Granny oynayır. Ona görə biraz belə çox şeyin yerini bilmir. Anahtar tapdım. Nə anahtarı? Abi onu dedim türkcə elə də. Mavi anahtar. Ev anahtarı. Elə anahtar mı var? Təkrar denəyə basırıq uşaqlar və artıq 17 dəqiqəmiz qalıb. Bu Granny çox hər yerdən çıxır. Bir dənə mətbəxə girən, mətbəxdə şeyin içinə baxmısınız. Bunun içinə hələ baxmamısınız. Oo, bir təkərlək. Yox, şey, mən götürdüyümü sən təzədən götürə bilirsən. Buradan qarpız çıxır həmişə kimi, yoxsa qarpız çıxmır. Mən götürdüyümü sən. Aa, kuş tohumu. Uşaqlar, bu kuş tohumu siz nə edirsə? Gedirik o qarğan qabağına tökürük. Ha, bildim, qarğan qabağına tökürük. Qarğa da bununla baş qarışır, biz də onu götürürük. Örümcək içində ət. Aha, gəldim, gəldim. Oy, bu nə idi o? Yenə silah tapdım. Silahın başını bıraxın, onu axtarma. Şey axtar, bu akmiyator zat, benzin filan. Mən bayaq şey anahtar tapdım, speed şey. Ay, deyil ha, burada. Örümcək anahtarı tapdım, mən bayaq. O haranı açır bilirəm. Ay, ver buna yeməyi. Buna yeməyi necə verirlər? Ay, bu mənə vurur axı. Amma buna necə yemək verim, ay? Ayda başım bıraxma, buna yemək filan verəm buna. Boyama tapdım, sahib. Boyama nədir? Deyil. Ay, tornavida anahtar açsın. Gözü gərim onu, nə açardı? Gözü, bir dəqiqə, bir dəqiqə. Deyil silah. Nə silah? Yığdım silahı, nə tər oldu bilmirəm. Hamısını. Ha. Hamısını yığmamısın. Deyil əlimdədir. Hanı? Bax, bu. İndi deyil bura bas, mərmi götür buradan. Nə axardın hələ? Bax, götürə bilsən. Oy, nə tər elədin? Yığdın nə onu? Bravo Zero. Dolubdur mənim şeylərim. Hə, hamısını götürmə. Of tüfək. Bununla gəlsən Granny'yə vurursan, bilsənmi? Biləm, bilməm, prosto. Bir çəkil girmə. Zincir kəsəsi nədir o? Açar var ha bu arada məndə. Bax, burada açar. Silahın açarıdır. Mühimmat da elə. Silah açarıdır. Oy, uje maşını təmiz eləyirlər. Akkumulyator lazımdır bir dənə, nə açar? Bu rəhləmə tapdım. Silah anahtarı. O mən deyirdim də belə. Gəl bir dənə bura bax indi. Nə eləyəcəm silah anahtarına? Bu arada dostlar ilk dəfə oynayıram, amma yəni bir şey. Var. Gəl bir dənə arbalet istəyirsən. Yox. Arbalet yaxşıdır. Zor. Haradaydı arbalet? Mən bayaq anahtar tapdım, onu axtardım. Uşaqlar, arbalet yerinə hardan gedirdik? Yadımdan çıxdı. Bu arada dostlar, Glitch'in gözündən qaçan şeyləri yorumlara yazaraq növbəti bölümdə kömək ola bilərsiniz. Biber spreyi. Didaya. Gəl, bəzi uşaqlar, onu da yorumlarda yazın, yəni görmədiyim şeylər. Zincir kəsəsinə də var. Ay, biber spreyin Granny'yə vuranda nəsə olur heç? Göz ağrıyır. Ha, nə göz ağrıyır? Onu bilmirəm amma. Ayda səyə hardan gedir deyə uşaqlar. O bir dəqiqə, bir dəqiqə. Aha, bildim. Tez buradan əyləş gedək. Ay bizə avtyorka lazımdır. Quş yemi mən götürmürəm. Avtyorkanda sən nəyinə? Kod. Aha, bildim. Kod tapdım. Nə kodu? Üstünə kod yazdım. Baxın. Padlock kod. Aha, gəlirsən ondan qapını açırsan. Görsən yəni oynayırıq. Get qapının yanına, hə. Kodu bas. Ora bura bax, bura bax. Bax bura. Nəsə eləyirsən. Hara? Deyə ha. Yox ha, hara qoy. O nəyinsə kodudur. Onu oralara hər yerə bax. Av tüfəyinin yerinə buradan arbaleti götür. Arbalet. İndi çıxırıq üstə uşaqlar bilirsiniz də, arbaletlə o tam üstə bir dənə şey var, onu vururuq. Bax bunu deyirəm. Buradan da avtyorka çıxır. Avtyorka nə idi o? Avtyorka nə idi? Mən var ha, qabağıma çıxsa o Granny mostu qarşıda oynayacaq. Ay, arbaletə silah almaq yadımdan çıxdı. Burada 3 dənə güllə var. Ayda nətər eləyə bilərəm belə bir xəta? Uşaqlar, belə bir xətaya yol verdiyim üçün üzr istəyirəm. Heç özüm də bilmirəm, nə bilirəm. Deyə maşının rolu. Nə rolu? Rol da ölü. Sən də rol. Granny kapanma. Bunun üstünə çıxıb abi gənə. Aga, uşaqlar, çox üzrlü sahib, belə bir biabırçılıq. Granny kapanma maşın rolu deyir. Biabırçılığın da biabırçılığıdır. Glitch. Buranı açdım. Haranı? Gəl məndən. Aylin mikrofonu bərkdəydi, mikrofon fırlandı, nəsə olmaz. Yox. Gəl məndən deyir buranı açıram. Bir dənə mən onu götürməliyəm. Buradadır. Çatlar. Onu fırlat, yəni bura gəlməsin. Gəlmə, qurban sənə. Bu mənə öldürəndə əşyalarım gedir. Valla, öyle bir şey tapmışam. Nə olub? Ay, zibi səhv yerə vurdum. Bu mənim yanıma girməyində, oyun baqa düşür axı. Gəl məndən buranı açsın. Bir dəqiqə, bu tornavida lazımdır. Ay, qaqa. Gəlir bu, gəlir. Gəlir. Öldü. Hə, vurdular. Gəl məndən buranı açın. Gəl bura bax. Bax, buranı deyirəm, bax, açdım. Glitch buranı açdım. Və, saldım. Glitch buranı açdım. Bax, bunu deyirdim. Oranı nə var çaxsın? Elə belə şey. Deyəm, nə işə yarayır da? Mən də bilmirəm. Oradan bir dənə yerə girsən, orada da belə əşyalar var da, elə bil. Bu nədir, ay qaqa? Su, əşya. Güvənli bir anahtar. Ömər, bir dənə yerdən güvənli anahtar. İncilsə güvənli nə deməkdir? Bilmirəm. Glitch, mən çıxamıram indi buradan yuxarı. Bilmirəm. Glitch. Arbalet. Bura düşəcəm mən indi məcbur. Oy. Amma bura bax, buranı avtyorkanı açıram. Avtyorka nədir, ay qaqa? Nə deyim? Hörümçək. Mən keçəmirəm indi bura. Ay. Ay, bilmirəm oraları. Haralara getmisən? Bilmirəm ki, heç özümdə. Bura haradır? Asma kilit. Oy, zibil. Dostlar, bir dənə tullandım Glitch'in yanında hörümçəyi görüb. Aga, indi mən öldüm bax. Buradan çıxamıram uje mən. Çıx da, axda de. Burada hörümçəklər çıxamıram. Hörümçək işlənən. İndi oranı qırsıq. Üstünə get. Dəqiqə, qarpız var. De. Götür qarpızı ye. Ala. Bir dəqiqə, bu asma kilid anahtarı nəyə lazım idi? O Burada rəngləmə tap. Axmıyor. Glitchlə çox qəşəng bir. Oy, buranı uşaq, bura. Uşaqlar, buranın kilidini açdım. Buranı bilənlər var. Yox. Ən çətin yerlərdən birini açdım. Uje maşın xodlasaq Granny'dən qaça bilirik. This is my 50th day. This is also. Bu mənim evdə 5-ci gündür. Nəsə deyir burada, daha onu oxumayacağım, vaxt yoxdur. Dolu şeyi doldurublar. Benzini. Bizə bir dənə akmiya traktor Ömər. Atla. Zara akmiya traktoru Zara. Mən də bir sənə saçıb adı dedim. Heç olmaz abi, heç olmaz, heç olmaz. Bir dənə gəl buradan 9 dəqiqə buradan qaça bilərik. Asma kilit anahtarı çox çətin idi tapmaq. Mən var, birinci dəfə oynamamı pis deyil hə. Akmiyator tap. Akmiyator nətərdir görünüşü? Ay. Rol. Nə rol olmur, maşının rolu var da. Da bu nədir? O çark. Nə eləmək çark? Mən qarpız götürmüşdüm hə. Ay, Bu adamın başını kəsir. Gəldik bura. Gəldik bura. Bura bildiyiniz kimi qarpuzu qoyub. Gələk bura 8 dəqiqə qalmış olsun, 8 dəqiqə akkumulyator falan taxmalıyıq. Greylin yatdırıblar. Greylin yatdırıblar. Gəldim dostlar, bir dənə balaca bir iş var idi. Ha, harda qalmışdıq? Bu nədir? Nə nədir? Bu. Elektrik. Baxsa aşağı sağa. Olmur ki. Onda ona anahtar var. Ha, bildim. O şeydən ayızı bilir. İnşallah biz nə eləyək? Akkumulyator. Tualetə baxmışdım. Ağa, tuvaletin içində anahtar orada ya. Bax. Bu nədir? Hörümçəyin yanına niyə getmirik? Mən bayaq getmişdim ya hörümçəyin yanına. Haydi boş-boş gəzirik biz. Leeds. Mən bayaq hörümçəyin yanına getmişdim. Benzin tapdım. Benzin də lazımdır ki bizə. Bu şeyləri alamıram, ey balaca. Av tüfəyini götür, Swister'in yerinə av tüfəyi. 2 mərmimiz də var av tüfəyinə. Bir dəqiqəlik bir enişi oldu, rahat olalım. Ay, oranı eləyiblər, bunlar canavar da. Bu arada dostlar, uzun zamandır Glitch oynamır deyə biraz şey eləyir. Uzun zaman. Bunun içindədir bəlkə də akkumulyator, bax. Çarkı alındı. Bax. Oranı açmağa şey lazım, güvənli anahtar. Burada sandığın içində. Safe key məndə yoxdur da. Araba anahtarı. Ay, hər şey tapırıq uşaqlar get-gedə. Arabanın xodlama anahtarını da tapdıq. Bir dənə akkumulyator, nə olar akkumulyator tapın. Ay, 6 dəqiqə qaldı son uşaqlar, qaça biləcək məncə. Baxım, niyə akkumulyator tapıblar? Uf, akkumulyator yeri hələ də boşda axı. Yuxarıda olanmaz birinci mərtəbədə. Hörümçənin yanında deyir Glitch. O hörümçənin yanındadır 100%. Hörümçəyə ət lazımdır, ət tap. Əti bir harda? O biyaqki oyundaydı. Yerlər eyni qalmır. Yox. Araba anahtarı nə? Araba. Bəlkə qarpız yeyir örümçək. Yeməz. Deyə buradadır. Nə? Örümçək. O hörümçək yox, əsas örümçək. Deyə bax, keçici indi buradan. Buradan nə boyda getdi bir dənə. Araba anahtarı burada ölür. O anahtar ayrı. Dölü araba anahtarı yazıb üstündə. Ay, son 5 dəqiqə nə olar tapın, yəqin hamı axtarır. Dediyiniz kimi uşaqlar Roblox'a tək olmuruq da, tək sayır ona. Mən başqa adamlar da olur. Əlində nəsə gətirir. Ay, çəkirsən qapını da qırıblar. Bir ana anahtara ehtiyacım var. Ana anahtar tapsaq var, qaça bilirik. Padlok anahtarını tapdım. Glitch. Всё, Ömər. Sızılıyor. Gedirik. Ayda bir ana anahtara ehtiyacım var. Bir dənə anahtar olsa qaça bilirik uşaqlar. Mən anahtar tapmışam. Ana anahtar yazsın üstündə. Bir dənə uşaqlar elə anahtarı hardan tapa bilərik? Master key deyir. Anahtarı hardan tapa bilərik? Padlo anahtarı tapdım. Padlo yoxsa doyaraskoy? Bundan. Bu nə arır? Bu nə oturmaqdır? Ay uşaqlar bir dənə ana anahtar lazımdır. O da bilirəm oyunun ən çətin yerində olasıdır. Deyən gedim kavunu kəsim. Av tüfəyinə bunu vurmaq lazımdır, Ömər. Zırh öldüm. Wow. O ölmədim. Tam mən vuran yerdə bir daqiqalıq o bana getdi. Çox Qaqa, sağ olun. Bu nə işə yarayır? Bu lazımdır, bunu götürün. Gəl. Bilmirəm ya. Yox, razım deyil daha. Kavunu ver bura. Bax bura bax Ömər. Zero bax. Bax gəldim bura kavunu qoyursan bura, burada kəsir bunu. Kəsir. Ha, əşyalarımın yarısı hanı? Sumka da var. Buji. Gilis bax ki, bu nə işə yarayır? Bax, mənim əlimdə bir şey var. Buji deyə, hə, pulu, buji. Maşını şeydir. Gedib taxın. Baxım görək, mən deyirəm indi. Bəlkə taxıblar bujini. Hara taxılır bilirsən ki? Gözlə mən taxacam. Yəqin ki, taxıblar onları. Buji. Ay, son dəqiqə. Çəkil. 3 dəqiqə qaldı ya. Bir dənə çəkil. Qaçamayacaq şu an. Ana anahtar. Qoyublar. Buji. Of, uşaqlar, deyəsən qaçamayacağıq, eləməyin də belə. Bir dənə ayda. Ana anahtar. Qaqa, deyirəm də sən hörümçəyin yanında dur. Ay, bunlar əməlli iş gördü. Taxtalarını da qırdı. Bir dənə ana anahtar lazımdır. Bir də bateriya. Sən bir yax tapmışdın, bateriya. O, biri oynayır. Yo, burada da bir dənə yerdə idi bateriya. Hanı bateriya? Bateri. Hə. Ay, izvil, bateriya hanı? Mütləq bateriya lazımdır. Çıx tez ikinci mərtəbədə bateriyanı axtarın. Bəlkə ikidə deyil. Haydi, Bu iki nə işə yarayır? Bateriya. Ay, bundan. Bu nə lazım? Outfit'in parçası, outfit, yəni əl çəkmədim. Uşaqlar, dediyim kimi bu videoya 10 like atın mütləq şəkildə. Ayda son 1 dəqiqə qaldı, eləyənməyəcəyik deyəsən. Bir dənə asma kilid anahtarı olsaydı qaçardıq. Neçə nəfər axtarırıq ki? Hı? Neçə nəfər oluruq ki? Bilməm, 6-7. Ay, qrini. Ayda uşaqlar, videonun sonunda öldü monster. Heç bir işə yaramırdı. O biri də öldü. Ayda bu videoda tam 2 dəfə öldüm. Bir dəfə videoda 6 dəfə ölmüşdüm tam. Mən heç ölməmişim. Hələ ölməmsən. Ay, Granny buradadır, getmə. Ay, son 50 saniyə uşaqlar. Maşın anahtarı tapdım. Ay, var, karki. Ay, sevinmişdim bir şey. Ana. Bir örümcək anahtarını neyləmir. Ay, uşaqlar, bir dənə ana anahtar lazımdır bizə. Yıx. Bu arada dostlar, əgər bu ikinci bölümü istəyirsə, bu videoya 10 like sizdən gözləyirəm öz adımdan. Haydi uşaqlar, qurtardı ya artıq. Daha qaçamırıq, eşidir. Qaça bilirik. Qaçamırıq. Hə, hələ qaçma. Ayda uşaqlar olmadı yenəsə. Bitdi. Mən birinci dəfəyə görə olmadı. Neyse dostlar, bir videonun daha sonuna gəlirik. Bu cür Roblox videolarının davamı üçün kanalıma abunə olmaq və bu videoya like atmağı unutmayın. Hələlik dostlar, gələn videolarda görüşənədək.